Salam dəyər dostlar, mən Cəmil Əliyev, kanalımda hər birinizi xoş gördük. Bugünkü videoda biz other, the other, another, others və the others əvəzliklərini öyrənəcəyik. Əgər hazırsanızsa, başlayaq. İlk öncə other əvəzliklə başlayırıq, dəyər dostlar. Mənası başqa, fərqli, əlavə, digər mənalarını verir və işlənməsinə fikir verək. Other-dən sonra sayılmayan tək isim və sayılan cəm isim işlənir. For example, I can't meet you today. I have other plans. Mən bugün səninlə görüşə bilmirəm. Mənim başqa planlarım var. Do you have any other kinds of coffee? Başqa növ kofeniz var? I would like to travel to other cities. Başqa şəhərlərə səyahət etmək istəyərdim. What other books have you read so far? İndiyə qədər başqa hansı kitablar oxumusan? What other countries have you been to besides Japan? Yaponiyadan başqa hansı ölkələrdə olmusan? Do you know other people who speak Russian and Arabic? Ərəb və Rus dillərində danışan başqa insanlar tanıyırsan? Dəyər dostlar, adadan sonra sayılan tək isim o zaman gələ bilər ki, o bir təyin edici ilə təyin olunsun. Ki bunlar da aşağıda gördüklərinizdir. Məsələn, artikllar ola bilər, yəli əvəzliklər ola bilər, miqdar bildirən sözlər ola bilər və s. və s. Gördüyünüz bu determiners, yəni təyin edicilərlə işləndiyi zaman adadan sonra sayılan tək isim işlənə bilər. For example, this book is good, but my other book is fantastic. Bu kitab yaxşıdır, amma mənim digər kitabım fantastikdir. I don't want to read any other book. Başqa bir kitab oxumaq istəmirəm. No other student could pass the exam. Başqa heç bir tələbə imtihanı keçə bilmədi. Və other-ni adətən biz no other, any other birləşmələr şəklində görə bilirik. Bunu da yadınızda saxlayın. Dəyər dostlar, the other, əslində other-nin önündə sadəcə bir the artikli gəlib. Digəri, o biri deməkdir. Bu nə zaman işlənir? Yəni, adanın müəyyən forması da əslində bu. Öncədən adı çəkilən və ya bəlli olan iki şəxs, əşya və ya qrupun ikincisindən söz gedirsə, o zaman the other əvəzliyindən istifadə edirik. İşlənməsinə fikir verək. The other-dən sonra sayılan tək və ya cəm isimlər, eləcə də sayılmayan isimlər gələ bilər. For example, put the chair at the other end of the table. Stulu masanın digər tərəfinə qoy. This one is cheaper than the other one. Bu telefon o birindən daha ucuzdur. This book is good, but the other books are great. Bu kitab yaxşıdır, amma digərləri ya da digər kitablar əladır. I had two books. I found one, but I couldn't find the other. İki kitabım vardı, birini tapdım, amma digərini tapa bilmədim. Dəyər dostlar, the other, then the other və ya da one, the other şəklində də görə bilərik bunu. For example, close one hand and then the other. Yəni, bir əlinə bağla, sonra isə digərini bağla. Another, başqa bir, fərqli bir, əlavə bir, digər bir və ya digər biri mənalarını verir. Və another-dan sonra sayılan tək isim işlənir. Çünki other ilə əslində bu an article-nin birləşməsindən yaranıb. Ona görə özündən sonra sayılan tək isim işlənir. Yəni bu sayılmayan isimlərindən işlənə bilməz. Və ya sayılan cəm isimlərlə birbaşa işlənə bilməz. For example, there is another book if you want. Başqa bir kitab da var əgər istəsən. I don't like this book. Do you have another one? Bu kitabı xoşlamıram, başqa biri var. The baby lost his toy, but found another. Uşaq oyuncağını itirdi, sonra başqa birini tapdı, ya da başqasını tapdı. I am going to get a cup of coffee. Would you like another? Another-dan sonra sayılan cəm isimlər bəsinizə gələ bilər. Özündən sonra cəm isimlə yalnız miqdar bildirən söz və ya say işləndiyi zaman işlənə bilər. Məsələn, aşağıda da nümunələr görürsünüz. Another 3 weeks, another couple of days, another 5 hours. Bax, bu şəkildə
zam olarak işlenebilir. For example, I need another 5 students to organize the party. I need another few days to finish this report. Ve adeten biz another'ı one another şeklinde de birleşmelerinde de görebiliriz. For example, the guests moved from one room to another. Konaklar bir otaktan diğerine hareket ettiler. Others, başkaları, diğerler demeydi. Others'dan sonra isim gelmez. Özü isim kimi çıxış edir. Ve hakkında danıştığımız isim qeyri-müəyyən olduğu zaman others'dan istifadə edirik. For example, some people like fruit, others like vegetables. Bəzi insanlar meyvəni, digərləri tərəvəzləri xoşlayır. Some cars are much more expensive than others. Bəzi maşınlar digərlərindən olduqca çox baha olur. Others-ı biz adətən some others, one others şəkildə görürük. Yuxarıda da some others şəkildə işləndiyini görmüşük. The others, başqaları, digərlər deməkdir. Əslində, others ilə eyni mənandaşır. Sadəcə, the others-dan sonra müəyyən isimlər gəldiyi zaman istifadə edirik. Yəni, haqqında danışdığımız isimlər müəyyən olduğu zaman the others ilə əvəz edirik. For example, there are 6 tourists. One of them speaks Spanish, but the others speak English. 6 turist var. Onlardan biri İspanca, digərləri İngilizce danışır. There are 3 colors on the Azerbaijani flag. One is blue, the others are red and green. Azerbaycan bayrağında 3 rəng var. Biri mavi, digərləri qırmızı və yaşıldır. He has 5 brothers and only one of them is uneducated, but the others are well educated. Onun 5 qardaşı var. Onlardan yalnız biri təhsilsizdir. Digərləri çox yaxşı təhsillidir. Bir də qeyd edəcəyimiz məqamlar da var, dəyər dostlar. Və əslində bu xülasə olaraq bu şəkildə çıxartdıq. Adədən sonra sayılan tək isim gəlməz. Enadədən sonra sayılmayan isim gəlmir. Enadədən sonra sayılan isim gəlməz birbaşa. Adərdən sonra isim gəlmir. Və the others-dan sonra gördüyünüz kimi isim gəlməz. Doğru variantlarına baxaq. Adədən sonra sayılan cəm isim, sayılmayan tək isim işlənir. Lakin təyin edici ilə işləndiyi zaman istənilən növ isim gələ bilər. Məsələn, my other book şəkildə gələ bilər. Another book bu şəkildə gəlməlidir, çünki another özündən sonra sayılan tək isim istəyir. Another few və ya 10 books, yəni bu şəkildə təyin edici varsa isimlərin önündə, miqdar bildirən sözlər varsa, o zaman another və üstə gəl cəm isim işlənə bilər. Məsələn, another few books, another 10 days. Others-dan sonra qeyd etmişdik, isim gəlməz. The others-dan sonra da yenə isim gəlmir. Dəyər dostlar, belə birləşmələr də var ki, bunlarla tez-tez qarşılaşacaqsınız. Each other bir-birini bir-birinə, one another bir-birlərini bir-birlərinə və each other ilə one another-ın fərqi each other adətən iki şəxs və ya şey haqqında söz getdiyi zaman, one another isə ikidən çox şəxs və əşyadan söz getdiyi zaman istifadə olunur. Each others bir-birinin, one another's bir-birlərinin, yenə də iki şəxs, əşya və ya ikidən çox şəxsdən söhbət getdiyi zaman işlənir. Other than, dandan başqa, savayı deməkdir. On the other hand, digər tərəfdən deməkdir. One after another, bir-birinin ardınca. Otherwise, əks təqdirdə. One way or the other, bu və ya digər şəkildə. The other day, bir neçə gün əvvəl. In other words, başqa sözlə. Bu ifadələrlə tez-tez rastlaşarsınız, ona görə də bunları da dərsin sonunda qeyd etdik. Həm mənaları, həm də nümunələri burada görürsünüz, dəyərli dostlar. İzlədiyiniz üçün təşəkkür edirəm, dəyərli dostlar. Kanalıma abunə olmağı unutmayın, videonu bəyənməyi və şərh bölümündə arzu və istəklərinizi yazmağı da unutmursunuz, dəyərli dostlar. Bir sonraki videoda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Have a nice day.